Aliyevdən sonra Azərbaycanda kasıb təbəqə heç kəs baxmır. Paytaxtın Çiçək qəsəbəsində yaşayan bir qrup qadın Azərsu Açıq Səhmdar Cəmiyyətinin önündə etirazlarını bildiriblər. Onlar deyirlər ki, illərdir su və kanalizasiya problemindən əziyyət çəkirlər. Onların əsas tələbi problemlərinin həll olunmasıdır. Xanımlar bildirir ki, qəsəbəyə su və kanalizasiya xətləri çəkilməyəndə öz etirazlarına davam edəcəklər. Bura yığışmaq da oldu. Məqsədimiz odur ki, biz Binəqədi rayonu Xocasən qəsəbəsinin Çiçək yaşayışmasında yaşayırıq. 18 ildir. Bəlkə 18 ildən də çoxdur su. Suya göre gelmişik, yani suyumuz yoktu. Ya kanalizasiya, ya suyu dəfələrlə getmişik, Azərsuna da getmişik. Getmədiyimiz, döymədiyimiz qapı yok. Bizim tələbimiz odur ki, su. Bu isti yayın günündə, görsən bir stəkan su içməyəndə dayana bilmirsən. Ancaq bu yayın isti günündə biz susuz qalmışıq. Ağaçlarımız quruyor, həyatda, kimin həyatında heyvan varsa, heyvanlar da susundan evə məhv olur. Bütün məhv olub gedir, su, su. Bir ay daha, bir ay, 4 maşın, 3 maşın su alınır. Hər an evində hamı işləmir ki, elə evdə var ki, işləməyən də var, işləyən də var. Su çox çatdırmaq olmur, imkan yoxdur. İmkan dairəsində biz tələb edirik ki, biz də bu xalqın vətəndaşıyıq. Bu xalqın vətəndaşının nümayəndələri olaraq bizim ancaq fikrimiz odur ki, biz bizim prezidentimizə üzümüzü tutub deyirik ki, xahiş edirik ondan ki, bizə su barədə bizə bir köməkli eləsin. Bizim tələbimiz ancaq budur. Müraciət edən istənə deyirlər. Müraciət edir, deyirik ki, bizim bütün sakinlər adından deyirəm ki, onun artıq dərəcə xahiş edir, bizim səsimizə səs versin. Bizə köməkli eləsin. Ancaq biz ona inanırıq. Getmədiyimiz, döymədiyimiz qapı yoxdur. Bizim heç kim bizə baxmır. Açıq baxış da keçirilir. 2-3 dəfə həqiqə keçirilir. Gəlib baxıblar, heç bir tədbir görmür. Nəticəsi yox, heç bir tədbir də görmür. Ancaq bizim belə sözümüz bu. Bəs o boyda qəsəbədə, yəni susuz necə idarə edirsiniz siz? Çox çətin. Adından su verilirsə, niyə bu qəsəbiyə verilmir? Harada görürsən bunu? Hər gün yoldaşımla günün altında ged onun bunun qabağında yer bellən. Yer təmizdə, daş təmizdə, ancaq heç nə yuxarı. Prezidentin qərarı var. Cənab prezidentin qərarı var. Harada ev tikilib, ora su, qaz təmin olunmalıdır. Niyə prezidentin qərarını yerinə yetirmirlər? Əhalini prezidentlə niyə qarşı-qarşıya qoydular? Bu su məsələsində baxan su idarəsi var. Azərsuya biz bax bu əhali, bura hələ az adam gəlib. Dəfələrlə gəlmişik. Suya baxmırlar. Gəlsinlər su çəksinlər, kanalizasiya xətti çəksinlər. Yalanırlar, qoysunlar, biz də ödəyək. Amma kasıb bax fəhlədir. Biz çatdıra bilmirik. Yayda 4 dəfə su doldururuq 35 manatdan. Görün nə qədər edir. Fəhlə adam hardan alır qədər? O da var. Bunun yayı var, qışı var. Onu nə deməkdir ki, 200 manatına mən ailə dolandırım, ya su alım, kanalizasiyanı ödəyirəm, ya səhər uşaq böyücül məsgəri verir. Mən də prezidentimə məlumat eləyəm ki, mənim suyum yoxdur. Bunu bir fikirləşsin, o tərəfə verir, bu tərəfə yox. Yenə şəraitsizdə yaşayır, bir otaqda yaşayır, gəlib yaşayışımızı görsün, siz deyərsiniz ki, nədir? Mən uşağıma bir qrafat alıb yatırda bilməm, suyu çatdırım, nəsəl alım yatırdım, şəraitim yoxdur, gəlin lap evimi çəkin. Evlərimiz həmsə çatdırım. Çatsaq gecimdə, da bu nə deyimiz, yəni pulumuzu kiməsin cibinə verincə, valla da dövlətin büdcəsini keçirək. Dövlətin büdcəsinə görə suyumuzu çəksinlər. Mən gedib təhlətə edəyim, kiməsə pulu. Bəli, kiməsin cibinə verməyək pulumuzu, dövlətə verək. Qoy dövlət bizi təmin eləsin suyu, bizim artıq dərəcə xahiş edək. Prezidentimizə artıq dərəcə. Hər tərəfdə biz ortadayıq. O yanımızda, bu yanımızda var su. Yuxarıda, aşağıda, ortada biz. Saf tərəfdə binalarda su var. Hər yerdə su var. Çox əziyyətlidir, artıq dərəcə qarşıda. Biz də bu xalqın nümayəndələri idi. Bizə yaşlısınız verən olar inşallah. İnşallah. Siylənmiş sonatını qədər iləcəmizə güvənirik ki, inşallah səsimizə səs verəcək. İnşallah. Neçə ildə bu vəziyyətdə stan? 20 ildə.
18 ildir. 18 ildir mən özüm elə vurdum. Şəhid bacısıyam. Nədir, köhnə ilə təzədə fərq var? Mən də vermişəm də o şəhidi. O şəhidin orada təzə gedən şəhidin suyu varsa və mən də bir insanam da, mən də bir bacıyam. Mənim də anam yəni ki, yaxınlıqda... bir otaq verib ki, mən gəlib yaşayacağam. Yəni xanım onu da demək istəyir ki, yaxınlıqda su var. Bəli, o, 15 dənə şəhid qazi ailələr üçün binalar tikilib, su ilə təmin olunub. Sol tərəfimizdə su var, sağ tərəfimizdə hökumətin qəsəbəsidir, oranın da su var. Ortada bizə çəkmirlər. Deməli, çəkmək mümkündür də. Dövlət çəksin, bu su idarəsinin problemidir. Biz su idarəsindən su tələb edirik, qaz işıq tələb etmirik ki. Bu da onların vəzifə borçlarıdır. Ərazi qaz, işıq xəttimiz var. Bəli, varımızdır, qazımız da var, işıqımız da var, kartlandır. Telefon xəttimiz var, Wi-Fi-miz var. Bizim problemimiz bir su xəttidir, bir kanalizasiyadır. Xalqına xidmət eləsin də. Orada oturub pul cibinə yığırsa, bəs orada niyə oturub? Xalqına xidmət eləmək üçün, bizi su ilə təmin eləmək üçün orada oturubdur. Sağ tərəfdə şəhid ailəsinə su verilir, Hökməli cəmatında su var, bizim suyumuz yoxdur, biz bu xalqın nümayəndəsi görürük. Kasıb təbəqəyə ümumiyyətlə Azərbaycanda baxılmır, çox acınacaqlı vəziyyətdədirlər, gəlsinlər bir xalqa qarışdır. Görsün ki, cəmatın vəziyyəti nə yerdədir, millət necə yaşayır, millət çox acınacaqlı vəziyyətdədir, heç kim maraqlanmır, heç kim maraqlanmır cəmatı. Valla bir evdə 5 dənə evlənməli oğul var, evlənə bilmir, çünki işləmir, maaşı yoxdur, pulu yoxdur, evi yoxdur, nə ilə evlənsin? Deyər ayana, sən suyu pulla alırsan, sən bizi yaşaya bilmirik, işləyə bilmirik. Azərbaycan xalqında gənclərin hamısı üst tur gedir başqa ölkələrə, ailələr köçür. Heç kim Azərbaycan xalqında millətlə maraqlanmır. Hamı çox acınacaqlı vəziyyətdədir. Tək su döyür hər bir şeyinə. Nə zamanəsidir? Avtovağzalın bir önündə yaşırıq, Sultəpədə. Bizim kanalizasiyamız yox, suyumuz yox. Rayondan, ucqar bir rayondan bizə gəlirlər. Utanırıq evə qonaq gələndə ki, bizim suyumuz yoxdur. Qonaq gəlir evdə çimdir ki, siz suyu pulla alırsınız. Adam xəcalət çəkir. Kanalizasiya biz quyu qazırıq. 35 manata verir, onu yerdən traktora, maşına yığıb apartırırıq. 35 manata qutlu su alıb ora tökürük bir minnətlə. Biabırçılıq deyə, indi nə zamanəsidir Azərbaycanda, özə deyirsiniz ki, evropalaşmışıq. Su maşını su satır. Biabırçı vəziyyətdir bu. Adam utanır bura gəlməyə. Bu vəzifədə oturanlar ona görə oturur ki, millətin qayğısına qalsın. Orada oturmur ki, öz ciblərini doldursunlar, günlərini keçirsinlər. Kasıb təbəqəyə heç kim baxılmır, heç kim baxmır. Doğrudur. Heydər Əliyevdən sonra Azərbaycanda kasıb təbəqəyə heç kəs baxmır. Millətə qarışır, gəlsin bir qrajdan paltar giyinsin, millətə qarışsınlar, görsünlər cəmat necə yaşayır. Yaşayış yoxdur Azərbaycanda. Millət vəziyyəti çox pisdir. Amma sabah müharibə olsun, yetimin, yesirin, kasıb uşağın yığıb aparıb qırırlar, sonra deyir ki, vətən sağ olsun. Hansı vətəndir o? Vətən varlı üçün də var, kasıb üçün də var. Bir dənə nazirin oğlu getsin, şəhid olsun, deyək vətən sağ olsun. Ay, sağ olun. Yoxsa bir dənə simişka satanı süpürgəsini. Mən işə gedirəm, gedirəm, mən iş istəyirəm, mənə deyirlər, sənin 50-60 yaşın var, sən işləyə bilmərsən. Mən işləyə bilmirəm, suyu nə ilə alım? Hə? Mən xəstə adamam, həkimə gedə bilmirəm pulsuz. Pulsuz baxmırlar. Pensiyam yoxdur, 60 yaşım var, pensiya yoxdur. 60-da gelsən, deyir 65-də olacaq. 65-də gelsən, 75-də olacaq. Camaatı fırladırlar. Belə bir yaşayış olmaz. Tabi ezmişik belə yaşamaqdan.